Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Son günlər Azərbaycan-İran münasibətlərində gərginlik yaşanır. Hətta canıb qonşumuz Azərbaycan-İsrail münasibətlərinə görə Bakı əzələ nümayişi göstərir. Bu məqsədlə İran ordusu Arazın o tayında hərbi təlimlərə də başladı. Üstəlik son günlər yayılan məlumatlara görə 44 günlük müharibə dövründə İran Ermənistanı Arazın o tayından kəşfiyyat məlumatları ötürüb. Söhbət İranın 80-90 əsgərinin Xudafərin həndəvərinin ordumuzun əməliyyat planları ilə bağlı məlumatlar ötürməsindən gedir. Bəs indiki mərhələdə İran-Azərbaycan soyuq savaşı nə ilə nəticələnə bilər? Bütün bunları cümə söhbətində Qafqaz Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Hasan Oqtayla müzakirə etdi. Yeni Sabah az xəbər verir ki, Qafqaz Araşdırmalar Mərkəzinin rəhbəri publikaza müsahibəsində bildirdi ki, ən pis ssenari kimi İran-Azərbaycan müharibəsi başlaya bilər Hasan bəy. 44 günlük müharibə dövründə İranın Ermənistanı Arazın o tayından kəşfiyyat məlumatları ötürməsi ilə bağlı iddialar var. İran ordumuzun əməliyyat planları ilə bağlı hansı məlumatları ötürüb Azərbaycanın 44 günlük Qarabağ müharibəsindəki uğurlarının PUA və donanma texnologiyalarından istifadə olunaraq əldə edildiyi ilk gündən bəri mətbuatda öz əksini tapan nüanslardandır. Bütün diqqətlər bu texnologiyaya yönəldilmişdir. İran isə şimalında baş verən hadisələrdən narahatlığını daim ifadə edirdi. Çünki 1-ci Qarabağ savaşında İran Ermənistana dəstək vermişdi. Elə bu münaqişə də Qafqazda Rusiya-İran ittifaqı nəticəsində meydana gəlmişdi. Nəticədə Qarabağ ermənilər tərəfindən işğal edilmişdi və oradakı separatçı rejim və onların idarə etməsi İran üçün böyük bir üstünlük sayılırdı. Son 30 illik zaman zərfində həm Rusiya, həm də İran bölgədəki mövcud geosiyasi vəziyyətdən öz xeyirlərini istifadə etdilər. Türkiyə və Azərbaycan arasında süni şəkildə yaradılan buffer zona Türk dünyasının sonraki və ya gələcək inkişafına böyük maneə idi. Sentyabrın 27-sində Qarabağ müharibəsi başlayanda İran bu savaşın qısa və orta perspektivdə özünə zərər verəcəyini hesablayaraq Ermənistana dəstəyini davam etdirmək haqqında qərar qəbul etdi.